polisin dağılışmaq çağırışlarına baxmayaraq yüzlərli etirazçı hələ də İrəvanın mərkəzindəki Baqramyan prospektində qalmaqdadır. Ermənistan polisi bundan əvvəl 2 həftədir davam edən etiraz aksiyasının iştirakçılarını Baqramyan prospektindən dağılışmağa çağırıb. Bununla bağlı yayılan bəyanatda bildirilir ki, polis aksiyanın təşkilatçı və iştirakçılarını sağlam düşüncə, konstitusiya və ölkənin qanunlarına, digər şəxslərin hüquq və qanuni maraqlarına hörmət nümayiş etdirərək, könüllü şəkildə Baqramyan prospektinin 10 gündür davam edən blokadasına son qoymağa çağırır. Güc qüvvələri pozulan ictimai asayişin güc tətbiq etmədən xoş niyyət və qarşılıqlı anlaşma nümayiş etdirməklə bərpa olunacağına ümidvar olduğunu bildirib. Xatırladaq ki, elektrik enerjisi tariflərinin artması qərarına qarşı İrəvanın Baqramyan prospektində oturaq tətil iyunun 22-sindən başlayıb.